بسم الله الرحمن الرحيم. 5-ci misal. Peyğəmbər sallallahu əleyhi və səlləmin kafirlərlə mərhəmətlə davranmasıdır. Onların haqlarını ödəməsidir. Kafirlər 4 qisimdir. Müstəmin, müahid, zimmi və bir də müahid. Müstəmin aman istəyənlərdir. Sığınacaq istəyənlər. Yəni, o kafir, o müşrik ki, müsəlmandan sığınacaq istəyir. Müsəlman da ona sığınacaq verir. Digər müsəlmanların ona toxunması qadağandır. Ət-Tövbə surəsinin 6-cı ayəsində buyurulur ki, əgər müşriklərdən biri səndən aman diləsə, ona aman ver ki, Allahın sözünü eşitsin. Sonra onu özünün xatircəm olduğu yerə çatdır. Çünki onlar haqqı bilməyən bir qövmdür. Bu ayəni təsdiqləyən hədisdə rəvayət edilir ki, Məkkənin fəthi günü Ümmü Həni radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib deyir, Ya Rasulullah, qardaşım, himayəyə götürdüyüm Qubeyranın oğlu filan kəsi öldürəcəyini söyləyir. Peyğəmbər sallallahu aleyhi və sələm ona belə cavab verir. Ey Ümmü Həni, sənin himayəyə götürdüyün kimsəni biz də himayəmiz altına götürürük. Bu ayə və hədisdən aydın başa düşülür ki, müsəlmanın sığınacaq verdiyi bir kafirə toxunmaq qəti qadağandır. O ki, qaldı müahid və zimmiyə, müahid, yəni müsəlmanlarla əhd bağlayan, sülh müqaviləsi bağlayan kafirlərdir, zimmi isə müsəlman ölkəsində gəlib musla işləyən kafirlərdir. Bunlardan birinə toxunan, onları öldürən kimsə, cənnətin iyini belə duymaz. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Kim bir müahidi öldürərsə, cənnətin iyini duymaz. Halbuki onun iyi 40 illik məsafədən duyulur. Ayə və hədislərdən aydın olur ki, müsəlmanlarla sülh müqaviləsi bağlamış, yaxud müəyyən muzd müqabiləndə İslam diyarında işləyən və ya müsəlmanlardan sığınacaq istəyən kafiri öldürmək və ya ona əziyyət vermək qəti qadağandır. İslam dininə görə kafirlərin ən pisi sayılan müanidə, yəni qəddar düşmənə belə zülm etmək qadağandır. Bu xüsusda uca Allah buyurur, وَقَاتِلُوا فِي سَب۪يلِ اللّٰهِ الَّذ۪ينَ يُقَاتِلُونَكُمْ وَلَا تَعْتَدُوا اِنَّ اللّٰهَ لَا يُحِبُّ الْمُعْتَدِينَ Sizinlə vuruşanlara qarşı Allah yolunda siz də vuruşun və həddi aşmayın. Həqiqətən Allah həddi aşanları sevmir. Burada hədd deyildikdə qadağan edilmiş bütün hədlər qəst edilir. Belə ki, sizə qarşı vuruşmayan qadınları, uşaqları, qocaları, rahibləri, din xadimlərini və başqa bu kimi insanları qətlə yetirmək, vuruşan kafirlərin öldürülmüş cəsədlərini eybəcər hala salmaq, burunlarını, qulaqlarını və s. kəsmək, həmçinin heyvanları kütləvi şəkildə qırmaq, ağızları kəsmək, ibadətgahları dağıtmaq, evləri uçurmaq və s. qadağandır.